Səhvlər haqqında dəftərçə, kitabça deyim, belə bir şey hazırlayıram və coach olaraq orada əsasən suallara yol vermək istəyirəm ki, yəni suallar sizə kömək eləsin, yolunuzu tutasınız. Və paralel olaraq təbii ki, mən bunu oxuyuram, formalaşdırıram, məlumatlıyam. O demək deyil ki, mənim o suallara cavabım olmayacaq. Mən paralel olaraq özüm də o suallara yenidən və yenidən cavab verirəm. Burada maraqlı olan nüanslardan odur ki, nə qədər inkişaf eləsən də, inkişaf müddətində eyni suala bəzən cavab verəndə belə məqsəd fərqli ola bilər. Və ümumiyyətlə, qadın və biznes deyəndə, hələ tam bizdə qadının biznesdə olan obrazı, tərzi formalaşmayıb. Ona görə biznes deyəndə əsasən birinci beynimizə kişilər gəlir, kişilərin davranışları gəlir və kişilərin biznesə yanaşması gəlir. Amma qadın enerjisi fərqli olduğu üçün, qadın yanaşması fərqli olduğu üçün burada nəzərə aldığımız nüanslar çox olmalıdır. Və ona görə də bu yola başlayarkən, əgər qadın bir biznesi başlayırsa və yaxud da ki, biznesdə də sadəcə öz üzərində işləyir, inkişaf eləyirsə, o yetəri qədər mən nə istəyirəm, nəticədə nə əldə etmək istəyirəm və ümumiyyətlə nəticədə mən bir kişi olaraq biznesdə fəaliyyət göstərmək istəyirəm, yoxsa qadınlığımı, qadın enerjisini saxlayaraqdan hər hansı bir işi formalaşdırmaq və idarə etmək istəyirəm, bu mənə maraqlıdır deyirsə, onda yetəri qədər həm özünü kəşf eləməlidir və ümumiyyətlə biznesin məzəni, onun ayaqda qalması, inkişaf etməsini kəşf eləməlidir. Bu kəşf eləmə sistem baxımından olmalıdır, amma eyni zamanda qadın baxışı ilə də yerində qalmağı bacarmalıdır. Çünki harada qaçsan, əgər qadının uşağı varsa, onun diqqətini yayındıracaq əsas faktorlardan biridir. Çünki hər an nəsə zəng gələ bilər, nəsə lazım ola bilər və yaxud da ki, emosional iştirak lazım ola bilər. Bu yetəri qədər qadını emosional olaraq biznesə diqqətini yönəltməyə maneçilik törədə bilər. Deyərdim ki, qadınların ümumiyyətlə biznesə başlamasının əsas şərtlərindən biri emosional zəkanı öyrənməsidir, emosional zəkanı inkişaf elətdirməsidir və ümumiyyətlə emosional zəka haqqında mümkün qədər çox məlumatlı olmaqdır. Çünki kişilərdə emosionallar daha stabil olduğu üçün onlar daha stabil olaraq davam edə bilirlər. Amma qadınlarda emosiyalar daha aktiv olduğu üçün onlarda stabil şəkildə bizneslə məşğul olmaq bəzən çətinlik yarada bilir. Bu çətinliyin də əsasən səbəbi adekvat yanaşmaqla çətinlikdir. Bu adekvat yanaşmaqda çətinlik isə çox vaxt emosional vəziyyətdən gəlir.